sirli dünyamda bir titreyiş var. Bu gecə xəyalım açan çiçəkdir. Bir bulud nəğməsi ruhumu oxşar, məni öz dünyamdan kənara çəkdi. Axdı, billur kimi küllümə doldu, təbəssüm işığı qovdu kədəri. Xəfif qanadları çırpına bildi dağınıq, hələ sən düşüncə. Bu payız çiçəkli yağış gətirib. Köklüyüb özünü sinəmin üstə, həzin pıçıltıyla mizrab götürüb. Dinir pərdə pərdə, dinir ahəstə, buludlu gecənin dolğun gözləri. Yağışa dönübdü varaklarıyla bu gecə. Buludun ürək sözləri döyür pəncərəni barmaqlarıyla. Qəlbinin əşirin pıçıltısı var. Qoşulub buluda ürəyim dinir. Görəsən səsimi duyur mu sular? Ömrüm yarpaq yarpaq xəzələdir.